Müəllimlər təkmilləşmə institutunu ləğv elədilər. Deməli, Respublika Müəllimlər Təkmilləşməsini, Bakı Müəllimlər Təkmilləşməsini, islahat prosesində müəllimlər fasiləsiz təhsil almalı, təkmilləşmə olmalı. İndi onları ləğv edirlər, bu təhsil... Test imtihanına keçiblər, özü biabırçı bir vəziyyətdə. Təhsil üstündə, deməli, təlimdən deməkdir. Yo, əgər elmi bu... təminat verməli, təlim verməli. Əgər bu millətin, əgər ali məktəbləri bu adamları yetişdirirsə, təzədən siz nə test edirsiniz? Hər 5 ildən bir, özü testi eləyənin təhsildən xəbəri yoxdur. Belə, açığı... Ağlamalı vəziyyət yoxdur. Bu çox dəhşətli bir vəziyyətdir. Azərbaycan əgər istəyirsə ki, yəni bu dövlət ayaqda qalsın, effektiv idarə olunsun, mütləq birinci təhsilə baxmalıdır. Bəli. Çünki öyrətmən deyirsiniz. Bizdə öyrətmən, məni öyrədən yoxdur. Məni əksinə əlimdəkiləri alan var. Bəli. Əsas deməli daha çox uşaqlara baxırlar orta məktəbdə müştəri kimi, pasiyent kimi. Nə gətirəcək mənə, nə xeyir gətirəcək? Deyirlər, rüşvət yoxdur. Əksinə, orta məktəblərin bu saat ən böyük problemi, birinci, o qədər korrupsiyalaşıb ki, evet. Yaman gündədir. İkinci, bunların ən böyük problemi gender bərabərsizliyidir. Evet. Bizdə nə qədər ki, bu kişi müəllimlər az, elə müəllimlər var, məktəblər var üzrə, bir dənə, iki dənə kişi müəllim tapasan ya tapmayasan. Evet. Getdikcə bizim uşaqların xarakteri dəyişir. Nə var? O, biz ölüb gedəndən sonra, yəni Sovet vaxtında yetişən mütəxəssislər son 20 ildə, son 10 ildə ümumiyyətlə mütəxəssis yetişmir. Nədən danışıb? Biz hamımız ali məktəblərdə dərs deyirik də. Yəni, orta məktəbi qutarab gələn uşaqların hər qrupda 2-3 uşaq olur. Çox biabırçı vəziyyətdir. 150 balla girən uşaq siz demiş ki, nə olacaq? Onu niyini boxuduruq? Elə yalandan hamı deyir ki, bir təhsil olsun. Valla onların yerinə başqa şey eləsək daha yaxşıdır, peşə versək daha yaxşıdır. Bu, bayaq dedim gələ gəlirəm, təhsil islahatlarının elmi təminatı olmasa, heç vaxt təhsil bu bataqlıqdan çıxa bilməz. O islahatları aparmaq üçün də Azərbaycanda çoxlu elmi təhqiqət ünsusları yaradılmalıdır. Ali məktəblər üzrə ən azı 2-3 elmi təhqiqət ünsusu olmalıdır. Deyək ki, mühəndis kadrlarının hazırlanmasının elmi mərkəzi. Bu boyda dövlətin pedagog və metodika institutu yoxdur. Bəli, bəli, onu dağıtdılar. Amma nə qədər lazımsız institutlar var. Və indi yaxşı, bu islahat getdi. Bütün dünyada universitetlərlə nazirləri birləşdirirlər ki, bir yerdə onlar elmi tədqiqat işi aparsın. Bizdə tələbə bilmir elmi tədqiqat işi nədir. Bir neçə universitet çıxmaq şərti ilə. Heç nədən xəbəri yoxdur. Yəni, ona baza yoxdur. Ona baza yoxdur. Bu qədər humanitar yetişdirməyin nə mənası var? Ölkədən bu qədər hüquqşünas kimə lazımdır? Ya ölkənin bütün, əgər bu millətin xəstələri İrana, Türkiyə gedirsə, müalicəyə, Rusiya gedirsə, Avropaya gedirsə, bu millətin ziyalıları işləmək üçün başqa ölkələri seçirsə, bu millətin intellektual olanları, gedib xaricə geri qayıtmırsa və bura dövlət milyonlar xərcləyirsə, o pulu niyə xərcləyir, onu bura qoyaq da. Bizim yəni, maliyyələşməmiz çox aşağı səviyyədədir. Əksinə, dövlət öz nəzarətində olan bütün universitetlər, dövlət universitetlərinin hamısını nəzarətindən çıxartmalıdır. Onlar özəlləşməlidir və kim bacarır, hansıları nazirliklər götürürsə, bəli, bax, Sokar götürüb Bakı Ali Neft Məktəbi, İni, o adensu yaman gündədir, amma ora düzəlib. Məsələn, Xaricdər Naziri A-da çox peşəkar bəli. Təhsil ocağıdır. Dövlət İdarəçilik Akademiyası Prezidentin nəzarətindədir. Orada peşəkar heyət var. Amma bəs qalanları, bunlardan ibarət deyil Azərbaycan. Elədir. Sözünün qüvvəsi, ali məktəbləri, ölkə daxilində olan ali məktəblər müqayisə eləyəndə bu 3-4 universitet var. Seçilir olan. Onları biz qeyd eləyəndə, mən deyirəm, bu universitetlər inkişaf eləyib. Ona görə ki, onlar təhsil nazirliyinin tabiliyində deyil. Deyil, bəli. İndi Qarabağda universitet yaradırıq. Mən çox istəyərdim ki, Qarabağdakı qələbəmizə uyğun möhtəşəm bir universitet yaradaq. Amma mən əminəm ki, universitet o yerdə qalan... Yox, bu nazirliyə qalsa kör qalacaq. Bundan da pis günə düşəcək. Azərbaycan müəllimlər üstü yarandı, yadınıza gəlirsə, 2010-cu ildə, 2011-ci ildə. Bu yanaşma ilə
bu ideologiyayla, bu peşəkarlıqla biz Qarabağsızlıqla onlar ona rəhbərlik eləyə bilməyəcək. Bəli, o yaranacaqdır deməli Qarabağda Azərbaycan müəllimə ünsünə oxşayan bir şey, hansı ki nə iqtisadiyyata onun xeyri olacaq, nə dövlətçiliyə, nə də inkişafa. Hətta ora peşəkar komanda qoysalardı, belə yenin də onların nizamnaməsi təsdiq olundu, heyət təsdiq olundu. Bu nazirliyin savadsızları ilə bunu eləmək mümkün olmayacaq. Birincisi bu məsələyə baxılmalıdır. Məsələn, siz o məsələ düzgün toxundunuz. Mən bir neçə misal çəkim də Azərbaycanda. Bax, Milli Təhlükəsizlik Texanın Milli Təhlükəsizlik Akademiyası çox peşəkar. Sərhəd xidmətinin akademiyası özlərinə lazım olan kadr hazır. Dövlət Gömrük Akademiyası hazırlayır. Fövqəladə Hallar Nazirliyi hazırlayır. Müdafiə Nazirliyinin akademiyası. Müdafiə Nazirliyinin, bəli, hərbi akademiyası var. Bəli. Qalanları, bunlar verilməlidir. Məsələn, nəyə lazımdır ki, bu Kənd Təsərrüfat Naziri özü o həmin institutlar 8 əvvəl 15 il, 8-dən elmi tədqiqat institutu var o nazirlikdə. Bunların hamısı bir mərkəzdə olmalıdır. Orada da həmin problemdir də. Orada da işi bilməyən vəzifədədir. Elədir. Bu nə xasiyyətdir bizdə? Bu nə xarakterdir? Deyən kimi də deyirlər ki, bu müxalifətdir. Valla biz müxalifət deyilik. Biz bu milləti görürük, hara gedir. Və biz dediyimizə də susuruq deyirlər, ziyalılar hamısı qorxaqdır. Danışırıq da deyirlər müxalifətdir. Biz Bəli. Müxalifət deyilik. Bəli. Biz bu millətimizlə dövlətimizi sevirik. Hər şey Azərbaycan üçün eləmək istəyirik. Sözünüzün bunu... qüvvəsi, mərhum professor İhsan Dolanaşının bir fikrini yada salmaq istəyirəm. Onun gözəl universiteti yaradı. Bəli, o deməli Türkiyədə deməli, yök dilən bir qurum var. Yüksək öyrədim qurum var. O, Türkiyənin ali təhsili kimi bir quruluşdur. Onun sədri olub, onun yaradıcısı olub, özəl universitet yaradıbdır. Bizim ölkə ilə də çox yaxın əlaqələri olubdur. Çox istəyirlər. Rəhmətli Heydər Əliyev ilə də yaxın münasibət olub. Çox yaxın dostlayırlar. Akademiyanın da fəxri akademikidir. Onun bir məqaləsi var idi. Jurnalist soruşur ki, siz necə oldu ki, bu qədər nailiyyət qazana bildiniz? Deyir, mən üç xüsusiyyətimə borcluyam. Birincisi, mən ətrafıma məndən ağıllı və savadlı insanları yığıram. Əgər mən onlara yol göstərəcəmsə, onların mənə nə köməyə var, nə ehtiyacım var mənə. Onlar mənə ideya verməlidir, mən onlara azadlıq verməliyəm, tapışırma işi. Yoxsa hamı məndən zəif olandan sonra mən tək güclü yerdə qalanım. Bizə sovetdən qalandı, gələk göstərir, yuxarıdan gələr. Ona görə də yaltaq 200-lü yetişir, başqa heç yetişmir ki. İkincisi, mən işlə əlaqəli, məni tənqid edənlərə mən həmişə minnətdarlıq edirəm. Onlarla düşmənçilik eləmirəm. Çünki onun dediklərinin arasında əgər 10% də reallıq varsa, bu mənim işimə xeyir verir. Üçüncü də o, məni tənqid edənləri mən yenidən hansısa yolla dostluq əlaqələr qurmaq istəyirəm ki, əməkdaşlığa cəlb eləməsində, bir əməkdaşlıq şəraitində işimizi elə. Yəni, bu Eslən doğranması bu üç prinsipdir. Bizdə deyir ki, mən məsələn televizorda haradasa çıxış edirəm, nazirlikdən tap-tap-tap-tap, dalbada mənim universitetimə zənglər gəlir. İlham Məllim bizi tənqid edir. Mən onu öz şəxsi mənafiyyəmə, yəni nəyə görürsə eləmək, siz məni tanımırsınız, mən də sizi tanımırsınız. Mən görürəm vətəndaşım ki, sizi bizim təhsil sistemini elə hala salmışsınız ki, bundan sonra 20 il vaxt lazımdır. Yox, onu bərpa eləmək üçün minimum 10 il lazımdır ki, bir yetişdirəsən. Və mənim də, bizdən də yaşlı adamıq, təqaüd yaşındayıq. Büyük varlıq dünyanın işini bilmək. Amma biz bacardığımızı eləməliyik ki, biz özümüzdən sonra biz nəsə bir normal bir cəmiyyət quraq, bir ölkə inkişaf eləsin. Yox, bu dövlət buna layiq daxil. Bəli. Bu zəfərdən sonra, bu hər şeydən sonra, bu seçkidən sonra bu xalq göstərdi öz vəfasını da, sədaqətini də. Cənab Prezident də bunu görür. Və ona görə biz yeni eranı bu yaltaqlarla, bu ikiyüzlülərlə, bu savadsızlarla uzağa gedə bilməyəcək. Bu qədər tribalizm olar. Rektor hardandı, bütün ham oradan olur. Bu nə deyib? Bu təhsildir. Bu olmaz ya belə bir şey. Özü də belə bu məhv olur o universitet. Bəli, özü də belə qazandıqlarını da itirməyə başlayır. Evet.